Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Bugün Xətai rayonu ərazisində yerləşən hipermarketə silahlı insidenti törədənlərə qarşı keçirilən əməliyyat zamanı zərərləşdirilən Ruhlan İsmailovun iddia olunan sosial şəbəkədəki səhvələrdə paylaşdığı şəkillər diqqət çəkib. Belə ki, Ruhlan İsmailov ehtimal olunan Facebook səhifəsində profil şəkli qismində İranın ali dini lideri Əli Xumeynini və dini məzmunlu şəkil paylaşıb. Onun Instagram səhifəsində isə Azərbaycanlı qanuni uğru Rövşən Caniyevin şəkillərinin paylaşılması diqqəti cəlb edib.